Nəftən əvvələn start götürən bal sərğisi oktyobrunun sonuna kimi davam edəcək. Bal sərgisə məhsullarını çıxaran alıcılar isə artıq indidən alıcı qıtlığından şikayətlənməyə başlayıblar. Satıcıların bal kimi dillərini də əşirən etməsinə baxmayaraq, nədənsə ballar satılmır. Oktyabr ayının 1-dən başlayan bal sərgisindən artıq 1 həftə keçir. Yüzlərlə arıcı ölkənin müxtəlif bölgələrindən il boyu yetişdirdikləri balı satmaq üçün paytaxta gəlib. Bu sərginin açılışından bu yana alıcıların sayının az olması artıq satıcıları narahat etməyə başlayıb. Çünki hər bir arıcı satış üçün ən azı 100-150 kq bal gətirib. Bunun da satılmaması dil boyu çəkilən əziyyətin heç olmaması deməkdir. Hələ ki alıcılarımız çox az olduğundan o qədər hələ sata bilmirik. İnşallah bundan sonra alıcılarımız gəlib çıxsalar çox gözəl olacaq. İnşallah bazarımız da yaxşı olacaq. Həqiqətən də çəkli zamanlı Paytaxtlı Nizami küçəsi 154 ünvanında təşkil olunan sərgidə alıcıların çox az olduğunu müşahidə etdik. Gələn tətik alıcılar isə satıcılar malı tərifləyərək öz tərəfinə çəkməyə çalışırdı. Hətta bir-birinin malını pisləyənlərə də rast gəlinirdi. Sonda isə fərasətli satıcı qiymətlə razılaşaraq malını sata bilirdi. Bəli 15 manata razılaşma yolu ilə heç də təzliq eləmədim də də ki o yuxarı qiymət yardlımadı. Şınıq balıdır, çox əla baldır. Təşkil olunan sərgi Kənd Təsərrüfatı Nazirliyinin nümayəndəliyi nəzarət edir. Məkanda baş verən prosesləri müşahidə etmək üçün 9 kamera quraşdırılıb ki, bu da həm çöldə, həm də şəhərdə gedən prosesləri nəzarətdə saxlayır. Qrupun nümayəndəsi istər qiymətlə, istər də digər problemlə bağlı bu günə kimi hələ heç bir şirkətin daxil olmadığını bildirdi. Hazırda qiymətlər satıcısından ve alıcısından aslı olarak 15 manattan başlayarak değişir. Yüksek seviyede teşkil ancak bir balaca bu bayram erefesine düştüğüne göre alıcılar zayıf kalır sergide, sergiye. Ona göre de satıcılarda bir balaca bu bayramda narazçılıklar var. Qurun Limo andəsi alçıların az olmasını əksər insanların ünvan barədə məlumatsız olduqlarından irəli gəldiyini bildirdi. O izte nəzərinizə çatdırırıq ki, bal sərğisi oktyobrunun 30-na kimi Nizami küçəsi 154 ünvanında, Köhnə 1 nömrəli ayaqqabı fabrikinin ərazisində keçiriləcək və gündəlik olaraq saat 9-dan 7-yə kimi davam edəcək.